Ülvi Əmlakın səviyyəli, özünə hörmət edən izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsan kənddə, Buta Marketə yaxın ərazidə 2 sotda 13 daş üstə tikilmiş 3 otaqlı həyət evimizi təqdim edirəm. Bu bizim evimizin üz görünüşü. Həyətə qarajsız maşın daxil ola bilir. Qarajla bir yerdə 2 maşın, bəlkə sıxışdırsam 3 maşın da daxil ola bilər. Burada bizim köməkçi otaqlarımız var. Evdə cüzi tamamlama işləri gedir. Yəni ideal vəziyyətdə təhvil veriləcək. Qalxaq evin içinə, evin içini göstərim sizə. Qaz, su, işıq fasiləsizdir. İstilik sistemi kombidir. Hər tərəfdə yaşayış olan evlərdir. Daxil olduq evimizə. Evə daxil olan kimi dəhlizimiz, burada mətbəximiz yerləşir. Ümumi sanitar qovşaq, yataq otağı, bura digər yataq otağı, bura isə bizim qonaq otağımız. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan kənd, Buta Marketə yaxın ərazidə 2 sotda 3 otaqlı həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir. İstilik sistemi kombidir. Evimiz 13 daş üstə tikilib, 4 tərəf qoşa daşdan tikilib, bunun övrəsinə beton tökülüb. Qiymət 85 min manat.